Karantin qaydalarının yumuşalması ilə bərabər, ölkədə bir çox ticarət obyektləri fəaliyyətə başladı. Bu yumuşalma isə öz-özlüyündə belə mənzərələrin ortaya çıxmasına səbəb oldu. Daha çox insan və daha çox avtomobil. Bəs yaxşı, bu tıxacın səbəbkarı nədir və ya kimlərdir? Çəkiliş qrupumuz tıxac boyu müşahidələrə başladı. Əvvəlki günlərlə nisbətdə polis əməkdaşlarının sayı həm artırılmışdı, həm də yoxlanışlar daha sürətli olurdu. Amma tıxac əvvəlki günlərdən qat-qat böyük idi və böyüməyə, içindən çıxılması çətin bir hal almağa davam edirdi. Niyə axı, səbəb nədir? Sadəcə minik avtomobillərindən geri qalmayan yük avtomobilləri, yoxsa uzunluğu 12 metrə çatan avtobuslar. Bəlkə də qarşıda yoxlama olduğunu bilən, lakin yoxlama nöqtəsinə çatanda cibindən və ya avtomobilin bartoçokundan sənədləri axtaran sürücülər. Hər halda insanoğlu nöqsanı birinci özündə axtarmalıdır. Qarşıda post olduğunu bilirsənsə, şəxsiyyətini təsdiq edən sənədi əvvəlcədən hazırlaya bilmərik. Niyə axı bizlər bir-birimizə zülüm veririk, məsuliyyətsizlik edib dəqiqələrcə sənəd axtarırıq? Bu yerdə yaxşı deyiblər, qurunun oduna yaş dayanır. İkinci və ən önəmli məsələ isə post yaxınlığında keçid üstünlüyü olan nəqliyyat vasitələri üçün xüsusi dəhliz, keçid yolunun olmasıdır və çox vacibdir. Daxili İşlər Nazirliyi bir göstərişi ilə bu prospektin sözün əsl mənasında nəfəsini aça bilər. Ziya Bünyadovda yük avtomobillərinin hərəkəti intensivdir. Bəzən minik avtomobillərinin sayından daha çox olur. Bir yük avtomobili ən azı 3 minik avtomobilin həcmi qədər yol tutur. Hələ avtobusları demirik. Kanal 13 olaraq inanırıq ki, Daxili İşlər Nazirliyi bu yoldakı vəziyyətin ciddiyyətini nəzərə alaraq ən qısa zamanda təmizləmə işləri aparacaq.